Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump bir daha yeni növ koronavirus testindən keçib. Bunu Donald Trumpın həkimi Sean Connelly bildirib. Onun sözlərinə görə testin nəticəsinə əsasən Trumpda koronavirus aşkarlanmayıb. Həkim qeyd edib ki, analiz üçün yeni ekspres testdən istifadə edilib və testin nəticəsini 15 dəqiqə ərzində öyrənmək mümkün olub. O sağlamdır, simptomlar yoxdur. Qeyd edək ki, Trump ilk koronavirus testindən martın 14-ü keçib.